Şəmkirdə bir nəfərin ölümü, bir nəfərin isə yaralanması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Rayon ərazisində Toyota markalı avtomobilin sürücüsü idarəetməni itirib və nəticədə nəqliyyat vasitəsi qəzaya uğrayıb. Hadisə zamanı sürücü müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya çatdırılıb. Avtomobildə olan sərnişin Elbəy Həsənov isə qəza nəticəsində ölüb. Elbəy Həsənov polis zabiti olub və Şəmkir rayon polis şöbəsində sahə müvəkkili vəzifəsində işləyib. O ailəli olub. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin. Məğrur Samanov, StatInfo.